bu dəfə üzürlü hesab etməni. Bayramdır, hədiyə verə bilmədim. Bayramın mübarək olsun, ay anam. Bu dəfə əlindən öpə bilmədim. Sənin də bayramın mübarək, bacım. Bağışla, yanına gələ bilmirəm. Hər bayram gül alıb gələrdim amma, cənnət çox uzaqdır, gələ bilmirəm. Yoldaşım, ürəyim, canım, sevdiyim, sənə əmanətdir bütün hər şeyim. Vətəndir uğrunda candan keçdiyim, onun üçün canımdan necə keçməyim? Nə olar, nə olar ağlamayın arxamca mənim, gözünüzdən axan yaşları silin. Rəbbim dərgahına aparıb məni, sizlərə cənnətdən baxıram, bilin. Sizlərə cənnətdən baxıram, bilin.